istedad verdiyi bəndəsi ilə ünsiyyətini müəyyən mənada qoruyub saxlayır. Poeziya dilində insan insanla, insan təbiətlə daim ünsiyyətdədir. İnsanı duyğuları ilə, torpağı yalın ayaqla hiss etməkdir poeziya. Bir də hələ təbabətə məlum olmayan yaşamın ölüm üzərində qələbəsinin təzahürüdür. Anar, salam, necəsən? Çox sağ olun, siz necəsiniz? Yaxşıyam, təşəkkür edirəm. İşlərin necədir? Bir çoxdan da görünmürsən. Gəldim ki, görünəm. Gəlmişkən, görünmüşkən, neyniyək? Oturaq özümüzdən danışaq. Buyur. Anar, ədəbiyyat incəsənətin digər növləri kimi yaradıcı insanın öz yaradıcı mənini təsdiq eləmək, hardasa onu tanıtmaq və kəşf elətdirmək üçün bir vasitədir. Sən də deyirsən ki, təpədən dırnağa qədər şair həyatı yaşayırsan. Nədir bu şair həyatının yaşantıları? Bəlkə söz adamı, bəlkə sirr adamı, bəlkə göy adamı, bəzən də ola bilər ki, mey adamı. Mən hesab edirəm ki, məsələn, ədəbiyyat özünü ifadədir. Yaradıcılığın ümumiyyətlə bütün növləri insanın özünü ifadəsidir. Amma məsələ budur ki, ədəbiyyat tamam başqadır. Tutaq ki, rəsim rənglərdə rəssamın özünü ifadəsidir. Bəstə musiqi, bəstəkarın özünün ifadəsidir. Heykəl tıraş özün daşda ifadə edir. Tutaq ki, bir şaman düşüncəli adam ağacın yonulmağında qəribə bir özünü ifadə edir. Bir də şairin yazıcının da sözlə özünü ifadə eləməsi. Söz biraz bizim həssas məqamdır. Çünki sözdə daha çox düşünürsən. Hesab edirsən, sən sözdən bu dediklərimin hamısını çəkməlisən. Mənim uşaqlığımda yadımdadır, mən şeirlər yazırdım, amma şeir istədiyim kimi alınmırdı. Mistik şeyləri həməşə Tanrıdan görürük. Ümumiyyətlə, mənim düşüncəmə görə mistikiya inanmayan adam Allaha inana bilməz. Yaz qabağı idi, torağaylar yuva qururdu. Mən oturdum, baxdım torağayı, gördüm ki, torağay gəlir, çöp götürür, baxır çöplərə, özünə lazım olanı götürür, aparır, yenə gəlir. Mən dərk elədim ki, o yuva kimidir, şeirdə o yuva kimidir. Şair seçimində quş seçimli olanda alınacaq o söz. Geniş dərələrdən, uca dağlardan, daşlardan öyrəndim şeir yazmağı. Yazda yuva quran quşlara baxdım, quşlardan öyrəndim şeir yazmağı. Məsələn, mənim özümü ifadə tərzim və mən hesab edirəm ki, mənim şeirlərim təbiətdədir. Təbiətdədir və mən şeiri onun üçün də yazmadım ki, indi iki cür vardır. Məsələn, iki cür şeirdən zövq alan adamlar var. Biri var, şeiri yazıb hansısa bir yerdə şeirin danışsınlar, bu ondan zövq alsın. Bir də var, şeirin yazı prosesindən. Yalandır, doğrudur, yaxşıdır, pisdir, kimin kim olduğunu haqq yaxşı bilir. Kim nə deyir desin, kim də bilməsə, qələm yoldaşlarım çox yaxşı bilir, sözdən amazağım olmayıb heç var. Məsələ odur ki, sən sözdən nəyisə umanda o anlası deyil. Sən sözə umacaqsız xidmət eləməlisən. Yaradıcılıq mənim üçün çörək kimidir, çörək yeri deyil. Yaradıcılığa mən belə baxmışam. İndi kim necə baxıb, şöhrət yeri kimi baxıb, nə bilim, dövlət yeri kimi baxıb, hansısa bir ev kimi baxıb, nə kimi baxıb, özü bilər, öz işidir. Həm də mənim üçün yaradıcılıq belə deyək də, mənasız ömürdən vaxt doğrayıb mənalandırmaqdır. Mən yaradıcılığa belə baxıram. Yəni, mənə görə ömür mənasızdır. Yəni, ömrün heç bir anlamı yoxdur. Da. Məsələn, mən fikirləşirəm ki, mən şeir yazmasaydım, hər bir işi yerinə yetirəcəkdim. Amma ömür mənə daha çox mənasız görünərdi. Bəlkə belə deyək də, bəlkə hansısa bir məqamda intihar eləyərdim. Amma mənim o mənasız ömrümün mənalandırılan yerdir yaradıcı. Elə bir tutacağındır sənin. Bəli, də belə deyək də, mən həmişə deyirəm, cəmiyyətdə sürahi adamlar azaldıqca yıxılan adamlar çoxalır. Yaradıcılıq mənim üçün sürahidir, tutacaq yeridir, dəstək yeridir. İndi o yenə deyirəm, nə dərəcədə yaxşı şeirlər alınır, nə dərəcədə alınmır, mən yazı prosesinə bu cür baxıram.
Anar, bayaq dedin ki, o mistik bir anlayışa inanırsan. Bizə o anlayış, əslində o ilham pərisi anlayışı Yunan mifologiyasından gəlib. Qədim Azərbaycan tarixində, Azərbaycan klassik ədəbiyyatında bir o qədər də ona inanmırdılar. Sufi cəryanında düzdür. Ruhun birləşməsi, o vəhdət-i əl-vücud deyilən kimi bir anlayış vardı. Amma sırf ilham pərisi anlayışı gələndən sonra elə bil ki, biraz başqa yanaşma oldu. Bəzən olur ki, ilham pəriləri şairlərin özündən etibarlı olurdu. Yəni, sən özün ilham pərisinə inanırsan ki, o sənə gəlirsən, onunla yazırsan. Bax, çox təəssüflər olsun ki, bu günləri ruhsuz yazılan şeirlər var da, bugün daha çox şeirlərdən kitab hissi gəlir. Mütaliədən gələn şeirlər. Mütaliədən gələn şeirlər var, intellektuallıqdan, mütaliədən. Bir də var, həyatdan və yaşantıdan. Mən daha çox yaşantımın şairiyəm. Gördüklərimin, eşitdiklərimin, bildiklərimin və yaşadıqlarımın. Yaşamadıqların adamlar o qədər yazır, Nurani xanım. Yaşadıqları həm yazmaq çətindir, həm də asandır. Asandır ki, yaşamısan. Çətindir də bir də görsən, elə bir məqam olur ki, ifadə eləmək olmur. Amma mən hesab edirəm ki, kim olur olsun, istər nəsr yazan, istər şiir yazan, esse yazan, nə olur olsun, yaşantıların yazmalıdır. Düzdür, mütaliə lazımdır. İstedadla mütaliə bir yerə qədər dostluq eləyirlər. Deyə bilmərəm hansı yaşa qədər, çünki bunu mən vəkil deyirəm ki, hökum verim ki, falan yerə. Oradan o anə ya istedad mütaliədən imtina edəcək, ya mütaliə istedaddan. Yəni, bir yerə qədər onların dostluğu var. Səmmiyyət həm də inandırmaq qabiliyyətidir. Səmmi olmalısan ki, oxucun sənə inansın. Məsələn, mən uşaq vaxtı Səməd Vurğunun Göylərə baş çəkir Göyəzən dağı şeirini oxuyanda, elə bilirdim ki, dünyada ən hündür dağ Göyəzən dağıdır. Oxuyandan sonra bildim ki, o yer səthindən 250 metr yüksəklikdə yerləşir. Yəni, burada şairin məni inandırmağı var idi. Ona inanırdım, onun səmmiliyinə inanırdım. İndiki şairlərdə isə, lap faktı bilsən belə və yaxud bilməsən belə, heç bir informasiyanı gətirib ora qoysan da, həmin şairin səmmiyyətinə ürək yoxdursa, inanmırsan. Məsələ nədir? Biz aşağısı yuxarısı adamları tanıyırıq, imzaları tanıyırıq. Bilirik ki, bu imzaya bələdi yaxın. Bilirik də bu, yəni hər birimiz bir-birimizin beyni ilə tanışır. Bilirik ki, bu adam bu şeiri yaza bilər, yoxsa yaza bilməz. Yəni, bu, bunun başına gəlib, yoxsa gəlməyib. Bu talihi, bu sarsıntını bu keçirib, yoxsa keçirməyib. Məsələ odur, talih yaşamaq çətindir. Yaşayıb yazmaq çətindir. Nə var o, mütali edib yazmaq? Mütali edib yazmaq, bilirsiniz, Nurani xanım, mənə nəyə oxşayır? Məsələn, mən Gədəbəyə də xidmət eləmişəm, oral. Maşın deməli yükliklərində arı yeşikləri gətirib qoyardılar. Arılar gəlib bal yığırdı da, bal vaxtı çiçəklərdən bal yığırdılar. Mənim üçün həyatdan gələn ədəbiyyat o arıların zəhmətidir. Biri də var, mütaliədən gələn ədəbiyyat. O təxminən belə bir şeydir. Şəkər tozun qoyursan arıların qabağına, qarşısına, bu yandan yeyirlər, bu yandan bal yığırlar. Bax o ədəbiyyatdan gələn ədəbiyyat. O şəkər tozu arı misalıdır, amma həyatdan gələn ədəbiyyat o güllərdən, çiçəklərdən, o meşələrdən zərrə-zərrə, qram-qram toplanmış bal misalıdır. Belə deyək də, qələmini həyata batırıb yazmaq. Mütləq də, yaradıcılığın yolu oradan keçirir, yaşantıdan başqa yol yoxdur da, yaradıcılıq hardan keçsin, düzdür. Mütaliyənin mən tərəfindəyəm, olmalıdır. Sən yaşadıqları necə yazmaq üçün oxumalısan, orada sənin dadına çatır, karına gəlir ki, məsələn, məndən qabaq tutaq ki, Vaqif Bayatlı Ödər bu cür yazıb bu hissi və yaxud Ramiz Rövşən, Salam Sarvan, Əlzadə Nuri, Akşin Yenisey, kim də indi bizdən biraz ötən əsrlərdən söhbət edirik. Bu mənada biz mütləq mütaliə lazımdır. Amma mütaliə, yenə deyirəm, yazılanı təkrar imtihasiya üçün lazım deyil. Anar, o həyatla bağlı, yaşantılarınla bağlı olan şeirlərdən birini səsləndir bizim üçün. Heç kimin sözünə qulaq asmazdı. Gözlərim heç nəyi görməzdi mənim. Ağlımın ucundan keçməzdi belə. Yatsam heç yuxuma girməzdi mənim. Haçansa qəfildən üz döndərərsən, atarsan
həsrətin közünə məni bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Dedim, atan anan razı deyilsə, bu eşqa vağzalı çalına bilməz. Laf belə götürüb qaçsam da səni, alınmaz bu sevgi, alına bilməz. Yaxşı olar deyib, təsəlli verdin, saldın bir ümidin izinə məni, bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Hərdən saçlarını bir yerə yığıb, dəstə-dəstə edib hörgü vurardın. Bəzən mən görüşə yorğun gələrdim, arada əsnəyib mürgü vurardım. Bir sevgi dilində lay-lay deyərdin, sonra yatırardın dizinə məni. Bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Bir çay sahilində, çeşmə başında, bulaq saflığı ilə inandım sənə. Mən kənd uşağıyam, hər nə dedinsə, uşaq saflığı ilə inandım sənə. Hər görüş and içdin, arxain etdin, elə inandırdın sözünə məni. Bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Mən elə bilirdim, bu ruh deyilən neçə məsələdə misaldan keçib. Bir də ayıldım ki, sənsiz qalmışam, bir də onu da gördüm, misaldan keçib. Bu sevgi hicrana çatdırdı axır, əyrisinə səni, düzünə məni. Bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Sonunda uduzan, udan vardısa, məhəbbət özü bir döyüşdü bəlkə. Sən yox desən belə, elçi düşənlər yığışıb fikrini dəyişdi bəlkə. Bir üzük əlini yoldan çıxardı, gözlərin çox gördü gözünə məni. Bir ömür yandırıb yaxacaqdınsa, niyə öyrədirdin özünə məni? Mən ardan biləydim, bir gün bu sevgi qəlbimin küncündə qısılı qalar. Gedərsən, dönərsən xatirələrə, adın yaddaşımdan asılı qalar. Heç vaxt unamazdım yoxluğun haqqı. Sən həsrət qoyarsan üzünə məni. Bir dəli sevginin oduna salıb, bir ömür yandırıb yaxacaqdınsa, niyə, niyə, niyə öyrədirdin özünə məni? Musa Yaqub havası var şeirdə. Bu, təbii ki, Musa Yaqub'a bağlılığı var. Öyrətmə özünə, öyrətmə. Demişəm, bu şeir haqqında yazmışam, onun bir şeiri var idi. Ümumiyyətlə səs tembrində də, şeir deməyində də, o rədişdə də. Mənim dörd məqamım var. Şaman məqamı, şair məqamı, komandir məqamı. Mən Alagöllərdə xidmət eləmişəm. Bir də şeyx məqamı. Mənə görə şair bir məqamlı şeirlər yazanda zəngin şeirlər yaza bilmir, alınmır. Sənin, deməli, o mənim üçün o dörd məqam şimal, şərq, qərb, şimal, cənub, şərq, qərb dairə şəklində bağlanır. Şeyx məqamında yazdığım bir-iki şeir deyərdim, demək istəyərdim. İbrahimin Bir Teli adlı bir şeirin deyim, dalıcıda da bir şeir deyəcəm. Çünki bu şeirlər ikisi, arxasıca bir şeir deyəcəm, bu şeirlərin ikisi bir-birinə bağlıdır. Nəmrud İbrahimi oda atdırar, İbrahim Nəmrudun odundan çıxar. Alov Peyğəmbərin bir telin üçsə, dünya ləzzətindən, dadından çıxar. Əynin qalındımı odda üşüdən, kimdir bu hayküydə səni yeşidən? Bərəkət Allahdan, xeyir kişidən, şər olan nə varsa qadından çıxar. Hazır ol dünyadan köçməyə hər gün. Cismində sibir var, ruhunda sürgün. Hər şey yaddaşından silinər bir gün. Hər şey yavaş-yavaş yadından çıxar. Alovda yanmayan Həzrət İbrahim Nəmrudun odundan oyandaymış. Peyğəmbər ömrünün ləzzəti, tamı, ağzının dadından oyandaymış. İçməyə su gəzən, daxma axtaran, yeməyə bir tikə loxma axtaran, bu ögey dünyada doğma axtaran yaxının yadından oyandaymış. O tonqal görkümdən ötürü qalanmış, İbrahim bəlkə də sənin balanmış, nə varsa qadına qədər yalanmış, həqiqət
qadından o yandaymış. Mənə görə bəni adam oğlunun və yaxud kişinin axtardığı həqiqət qadından o yandadır. Yəni bir kişi həqiqətə çatmaq üçün bir qadından mütləq keçməlidir. Bir şeir yazırsan, şeirin mövzusu vətən haqqındadır. Amma elə ola bilər ki, vətən haqqında yazdığın şeir söhbət səndən getmir, ümumilikdə şairlikdən gedir, yazarlıqdan gedir. Balaca bir qarışqaya yazılan şeirdən zəif ola bilər. Yəni burada həm səmimiyyət rol oynayır, burada mövzu o qədər də önəmli deyil. Bəs əsas önəmli olan şey nədir ki, o balaca bir qarışqaya yazılan şeiri daha səmimi, gözəl eləyir. Hansısa bir, məsələn, bir adam istəyir ki, vətən haqqında bir şeir yazsın, bir pafoslu şeir yazır və bir müsabiqəyə qoşulur, istəyir ki, o müsabiqədən bir diplom alsın. Yenə qayıdıb gəlirik, dururuq səmimiyyətin yanında. O qarışqaya yazılan şeir, ola bilər bir adam o halı, o hissi keçirdi. Onu yazıb və alınır. Amma sən əgər əsgərlikdə olmamışsansa, bütün sağlamlığın imkan verib, necə olub, nətər olub bilmirəm, getməmişsənsə və gəlib müsabiqə xətrinə, yer xətrinə şiir yazırsansa, alınmayacaq. Yenə gəlib burada dayanıram ki, mütləq yaradıcı adamın canından, qanından, iliyindən keçməlidir o yazacaqları. Belə bir söz var folklorda. Deyir ki, sən məni hiç başa düşdün, deyir, mən səni başa düşmədim, rəhmətli nənəm deyirdi. Mən səni başa düşmədim, yox, başa düşmək nədir, iliyimə qədər hiss elədim. Amma o başa düşmək anlamaq da bir duymaqdır da. Məsələn, o nənən sənin həyatını yaşamır, amma səni anlayır, səni duyur. Ola bilər ki, mən hansısa bir yaşantıda həyatımdan yan keçib həmin hadisə. Amma hiss eləmişəm. Amma hiss eləmişəm, duymuşam bir insan kimi. Ola bilər. Yazılsın, o cür əsərlər də var. İnsan ola bilər, bir halı özü yaşamaya bilər, amma iliyinə qədər hiss eləyib yaza bilər. Yəni, bizdə bizim taytuşlarımız olan bir dostlarımızın biri, səhv eləməsəm, komandir romanı yazmışdı. Əhvalatları eşitmişdi, komandir romanı yazmışdı. Bu olur, amma hər dəfə də bu cür yazılan əsərlər yaxşı alınır. Təbii ki, bunun üçün çox böyük istedad lazımdır, empatiya hissi lazımdır, şairlik lazımdır, yaradıcılıq lazımdır. Xüsusi olaraq, mənəmişə deyirəm, pul, istedad, ağıl, tanıdığımız, tanımadığımız çox adamda ola bilər. Amma onlardan istifadə cəsarəti hər adamda yoxdur. Mənə görə səbir, dözüm, vaxt, bir də məsələn dili bilmək. Tutaq ki, kənd yerində indi kətdə olanda bir lək olurdu. Kartof ləki, badımcan, pomidor, müxtəlif ləklər, suyu qoyurduq burdan, başa qədər yedirdi. O birisi ləkin kəsəyi düşəndə suyun qabağına su şişirdi, başqa ləkə səmit alırdı. Sən bir mövzunu yazırsansa, dili bilmirsənsə, başqa səmitə alan su kimi sənin fikrin başqa səmitə yön alacaq. Yəni, o başa çatmayacaq o. Dil ciddi bir hadisədir. Yaradıcılıqda dil çox önəmli bir şeydir. Bu günləri çox təəssüflər olsun ki, 6-7-ci sinifdə oxuyan uşağın leksikonunda nə qədər söz varsa, o sözlə 5000, 6000, 7000 yazılır. Roman yazırlar, povest yazırlar və gətirib mənə də verirlər. Deyirlər, oxu və bəyən, denən yaxşıdır. Amma mənə görə, romanda hadisələrə görə dil törəməlidir. Biz niyə dil ana dili deyirik, deyirik ata dili də. Ata yurdu deyirik, ata yurdu deyirik, amma dilə gələndə biz deyirik ana dili. Mən hesab edirəm ki, zəngin bir dili zənginləşdirib və yaxud nə eləyirlər eləsinlər. Bu 6-cı, 7-ci sinifin uşaqlarının leksikonunda olan söz qədər sözlərlə roman, povest, piyes yazmağın dövrü bitib, qayıdıb gedib oxusunlar Mirzə İbrahimovu, Sovetlər dönəminin bəyənmədiyi yazıçıları oxusunlar, görsünlər onlardan nə qədər gözəl hadisələrə görə biri-birindən gözəl və dil sözlər, yeni sözlər doğub törəyib, göz yeni söz görür hər səhifədə, qulaq yeni söz eşidir. Bu at gətirib verib sənə hekayəni və yaxud hekayəni başa düşdün, bunu 2000, 3000 sözlə də yaza bilərsən, 1500 sözlə də. Axı sən povest yazırsan, roman yazırsansa, mütləq dilin zəngin olmalıdır. Bu dili də zənginləşdirmək üçün bu adamların bəyənmədiyi folkloru oxumalıdırlar.
atalar sözləri var, deyimlər var. Xalqa enməlisən, sən xalqa enməsən, sənin dilin zənginləşməyəcək. Dünya ədəbiyyatını nə qədər oxuyursan, oxu. Sən bu kök üstündə bərqərarsan, sənin yaradıcılığın, sən ingilis dilində yazmırsan ki, ispan dilində, rus dilində yazmırsan, xalqın dilində yazırsansa, mütləq xalqa enməlisən və xalqa enmək də sənin dilini zənginləşdirir, leksikonunu zənginləşdirir və rahat özünü ifadə edə bilirsən də burada nə var ki? Anar, çox sağ ol. Maraqlı söhbətə görə, maraqlı şeirə görə, maraqlı münasibətə və yanaşmaya görə. Sən də öz yaradıcılığında dilimizə olan mühafizəkarlığını, dilimizə olan hörmətini, sevgini daim davam elətdirəcəksən. Və çəkilişdə bizə şərait yaratdığına görə Milli Buq Kafeyə öz dərin təşəkkürümüzü bildiririk. Mən də təşəkkürümü bildirirəm. Çox gözəl yerdi, çox gözəl məkandı. Sağ olsunlar. Yazmaq, yaratmaq sirli, sehirli bir dünyadır. Bu dünyanın öz kosmik aləmi, ulduzları, günəşləri var. Hər hissi, duyğunu da burada yeni planet kimi kəşf edirik. Əvvəlcə özümüzü axtarır, sonra təsdiq edirik. Yetkinlik və müdriklik. Yetkinlik və müdriklik mərhələsində poeziya elə ecazkar bir dünyaya çevrilir ki, bütün hisslərimizə sahib olmağı bacarır.